Assalamu alaikum, şüxtili abunatçıları. Bugün sizlere növbətdəki cay urnularından yenən birisini görsətəmiz. Bu cay urnu Ürgənç Tumanda caylaşkan, Ürgənç Tumanlı Axın Babayev kışlakında caylaşkan. Xiva yolundan Karaman kışlakı Aylanasla, köynə Koşköpür tərəbdən gəsəyinizlə, birinci köçədən ona aylanıb, Kulavat Yapoba şundan çəpə girib, gəsəyinizdə iş orada yine 1000 metr kvadratlı cay urnu satıladıyken şunu sizlere göstərib danışdırıb çıxamız. Bu köynə Makarenko deyim mi? Yani şu məktəbni yalları ekən bir an tərəbdə. Xoş, bir yine əldində kuruluş caylaşdırdı. Bir fundament ətilgən, sokul ətilib durdu. İki etaja mülcəllənib fundament ətilgən ekən. Yine gisfət ətib işləngən. Proyekti arkasında bağı, bağında meyveli daraqla gökərib meyveyə bər tutdu. Tertib bilə əkilgən, xoşrayb olub. Yeri zor ekən lan şundan bir yerinə. Xoşrayb olub tutdu, əkin dikillə yaxşı. Tak, birə şunda svet gəlib tutdu, qaz bağır, hə? Qaz, su, svet. Qaz, svet, su, bağ. Xoş, əldində mənə cayaba bağı üçün, ki, salmağım gəlib tutdu, suam gələdə oxşidib yerə özə. Suam gələdi. Arkasında yine bağı 1000 metr kvadrat axır, ha? Ava, 1000. Yine işi cay onu satıladı. Yine fundament sokul ətilib durdu. Doğru kütəri bəri öyrəsli. İki etajlı boladı. İki etajlığa planlaşdırıb. Proyektini çizgalla. Halasanızla bir etaja tipam koyu öyrəsli. Yine bir an tərəbdən işin dətib, giyətib. Oraladı. Paksa deval. Bir an tərəbdən ana çiyildən. Paksa deval. Halasanızla yarım plan etib, iki bölübə masa boladı, ha? Aha. İki bölübə masa boladı. Xoş, indi birini neçə som dislə? İndi bitəri 220 milyon. Bitəri, qayıtış yox. 220 milyona satıladı. Aha. Sizlə də cay almaşdırış, maşı almaşdırış deyən variantlar var mı? Ba. Bar terem. Variantlar bar ekən. Tolala, xalan, nusulda. Bir de yine şəhərəçə 15 minuta barsa boladı. Probka bulmasa elbette. Elbette. Azanda probka boladı. İki mesta zor. Bir an tarafta yine kulavat. Yapı ötü tuttu. Birden yapı bir neresi ötmeyen akır ha? Bu. No, leylek yapı bu. Leylek yapı ötken mi birden? İki yapının ortasında hocalık var. Sodalaşı yok. Buluş bakası şu ayken 220 milyona satıladı. Ya. Köçəsi akuratni geng molğuna. Mahalle yaxşı özü bir. Karaman kışlakı. Tinç. Telefon nömrələrinizi aytıb verinləyin. 91-lik 91 426-0022 426-0022. Yine şu nömrə telefonu vurub sodalaşıb ala verəslə 1000 metr kvadrat cayı onu satıladı. Yine bağları dum geng mol. Arka paksası təyyar. İki an yan başını beklə bərsən oldu. Arka köçədən həm girsə olardı onu. Arka köçədən həm girsə olardı. Aşkın yollarında yenə yol badan. Ha, yol mu ver? Ha. Yaxşı qoy. İki an tərəf. Bir anlanam. Cay taş əbərsə olardı ikən şunda. Üç çıxandı. Oho. Ha. Cay kurban. Satsa ya ağaynələrə bərsəm olardı ikən padarkət. Yenə inşördəm kursa olardı yenə. Yenə bir planetə. Ha, banında yenə 12 metr mi? 11 metr yenem var da. İşgül miyestası zor. 220 milyonda tuttular. Bu ulaşı. Hava? Uzak mı? Asansla arzıydı. Bir zor. Yine 15 minuta şere girt durasla. Ürgenç rayon. Yine bir yere ucu taza öğlen kuru bergelle iki etajlı atıp kıyvalla gelip köç tutmuş. Bir anda gaz yok boğana. Bir de yine gaz zor dedi. Svetlerem, sularam geldi tuttu. Stalbalarım taş alıptı. 220 milyon 1000 metr kvadrat.